Bizdə S-300 hava hücumuna qarşı qurğular var. Biz onları Rusiyadan almışıq. Rusiyadan bir çox silahlar almışıq. Burada heç bir məhdudiyyət yoxdur. Yalnız fərq ondadır ki, biz bunu pulla alırıq və bu da çox bahalı sistemlərdir. Ermənistansa bir çox hallarda pulsuz alır, yəni hədiyə kimi ya da ki kredit şəklində alır. Amma o kredit kağız üzərində qalır, qaytarılmır. Bunu Prezident İlham Əliyev CNN Türk televiziyasına müsahibəsində bildirib. Dövlətimizin başçısı deyib, təbii ki, bu bahalı silahlar Ermənistana pulsuz verilməsəydi, Ermənistanın buna sahib olması müzakirə mövzusu ola bilməzdi və bu münaqişə çoxdan çözülərdi. Çünki Ermənistanın silahlanması və pulsuz silahlanması onlarda bir əminlik yaratdı ki, bu torpaqları işğal altında əbədi saxlaya bilərlər. Yəni, fərq bundadır. Ancaq bizim imkanımız var ki, Rusiyadan silah alaq. Biz başqa ölkələrdən də silah alırıq. Bu məsələ ilə bağlı hər hansı bir məhdudiyyət yoxdur, deyə Prezident bildirib. Ölkə başçısı qeyd edib ki, indi silah bazarı çox şaxələnib, coğrafiyası genişlənib. Bugün Türkiyənin müdafiə sənayesi çox sürətlə inkişaf edir və gələcəkdə bizim Türkiyə silahları ilə təchizatımız daha da yüksək səviyyəyə qalxacaq.